Hər vaxtınız xeyir olsun əzizən vətənlər. Peyğəmbərimizdən belə bir hədis var ki, rəhbərə qarşı çıxmaq olmaz. Gəlin baxaq görək bu təkcə İslamda mı belə olur? Eramızdan əvvəl 1-ci əsrdə Brutun təşkil etdiyi sui-qəsd nəticəsində Yuli Cezar vəhşicəsinə qətlə yetirilir və Yunanlar arasında artıq fikirlər harcalanır. Yəni, bəziləri düşünür ki, Brut düz elədir, bəziləri isə düşünür ki, hakimiyyətə, hökumətə, rəhbərə qarşı çıxmaq olmaz. Bəli, sonradan bəzi insanlar, hansı ki, hakimiyyət uğrunda mübarizə aparırlar, öz ailə münaqişələri olur, qardaş-qardaşa qarşı çıxır. Yəni, ata oğla qarşı çıxır, ana balaya qarşı çıxır, amma açıq heç kim demək olar ki, çıxış etmir hakimiyyətə qarşı, yəni hökmdara qarşı. Beləliklə, 16-cı əsrə kimi bu davam edir. 16-cı əsrdən sonra bu mif dağılır və Gobson, John Locke-un apardığı təbliğat nəticəsində belə bir fikir formalaşır. Əgər rəhbər qanunlara riayət etmirsə, o ölkədəki qanunlar işləmirsə, hətta əgər hökmdar vətəndaşların təhlükəsizliyini qorumursa, ona qarşı çıxmaq olar. Beləliklə, 16-cı Ludovik edam olunur. Karl I edam olunur. Onlar hər ikisi də məhkəmələrində onların Allah tərəfindən göndərildiyini iddia edirlər. Yəni, hakimiyyət Allah tərəfindən deyirlər. Bəzi düzdür, ölkələrdə olub ki, zalim hökmdarlar olub. Ancaq xalq düşünüb ki, bunlar hansısa etdikləri günahlara görə onlara göndərilib. Yəni, heç kim çıxmayıb. Sonradan isə, dediyim kimi, bu mif dağılıb. Gəlin qayıdaq indi yenidən İslam tarixinə. Axı, başqa bir hədisdə Peyğəmbərimiz buyurub ki, əgər gözünüzlə görsəz, yəni heç kimlə işitmək yox, özünüz görsəz ki, hökmdar, yəni rəhbər küfür edir, ona qarşı çıxmaq olar. Gəlin baxaq görək, bizim Azərbaycanımızda, bizim hal-hazırda rəhbərimiz olan İlham Əliyev küfür etmirmi? İndi çoxunuz deyəcəksiniz ki, axı bizdə şəriət qanunları ilə dövlətimiz idarə olunmur. Əlbəttə, mən də bilirəm ki, bizdə dünyəvi bir dövlətdir. Yəni, mən də istəyirəm bir demokrat olaraq dünyəvi dövlət olsun. Bizim bütün milli dəyərlərimiz öz əksini tapsın, dinimizə hörmət olsun. Amma qanunlar da pozulur, pozulur. Getirək din tərəfdə. Baxın, meçidlərdə azanın səsinin verilməsi qadağan edilib. Bəzilərində az verilib, bəzilərində ümumiyyətlə qadağan edilib. Getirsək xristiyan dünyasını, zınqrovun səsi hələ indiyənə kimi kilsələrdən gəlir. Heç kim ki qadağan etməyib zınqrovun səsini. Amma Azərbaycanda qadağan edilib. Bu küfür deyilmi? Getirək orta məktəblərə hicabla getmək qadağan edilib. Amma Avropanın bəzi ölkələrində müsəlmanlar məktəbə hicabla gedir. Getirək şəxsiyyət vəsiqəsini, pasporta şəkil çəkdirməyi. Hicabla şəkil çəkdirmək olmaz Azərbaycanda. Amma Avropanın bəzi ölkələrində hicabı sadəcə olaraq bir balaca qalxızır, yəni saçı azmaz görürsənsə, şəkil çəkir. Elə İspaniyada da belədir. Amma Azərbaycanda qadağandır. Mən sual edirəm bizim dindarlara. Necə ola bilər ki, o həmin o şəkili hansısa məmur, hansısa tam orada işləyən adam harasa ailəvi gedəndə o şəkili görmür, qadının şəkilini görmür, başı açıq. Bu küfür deyilmi? Bu İlham Əliyevin şəriətə qarşı getməsi deyilmi? Onda belə olduğu halda mən sual edirəm. Belə bir insana qarşı, belə bir hakimiyyətə qarşı biz niyə çıxmamalıyıq ki? Dediyim kimi, İlham Əliyev axı təpədən dırnağa kimi küfürün içindədir. Həm dövlətin qanunlarını pozur, Azərbaycanı talan edir, quldurluq edir, cinayət edir, həm də şəriət qanunlarına qadağa qoydurmaqla bu adam günah edir. Onda belə çıxır ki, bu adamı devirmək də halaldır, buna qarşı çıxmaq da halaldır. Bax belə. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.